Aprelin 28-29-da Dövlət Sərhəd Xidmətinin hərbi hissələrində müddəti həqiqi hərbi xidmət müddəti başa çatmış hərbi qulluqçuların təxris edilməsi ilə əlaqədar tədbirlər keçirilib. Dövlət Sərhəd Xidmətinin mətbuat mərkəzindən verilən məlumata görə mərasimlərdə Dövlət Sərhəd Xidmətinin rəisi General Polkovnik Elçin Quliyevin təbrik teleqramı şəxsiyyətə çatdırılıb. Dövlət Sərhəd Xidmətinin sıralarında hərbi xidmətlərini layiqincə başa vuraraq Azərbaycan Respublikasının silahlı qüvvələrinin ehtiyatına buraxılan müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuların xidmət müddətində öz vəzifələrini şərəfli yerinə yetirdikləri qeyd olunub. Daha ətraflı oxuyasın təqdim etdiyi növbəti materialda.